Salam dostlar, yəqin ki bir çoxunuz Buz dövrü adlı məşhur cizgi filmini izləmisiniz. Bəs ölkəmizdə buz dövrü zamanı hansı heyvanların yaşadığını bilirsiniz? Bu videoda onları tanıyacağıq. İlk öncə onu qeyd etməliyəm ki, ölkəmizdə buz dövrü faunası ilə bağlı ətraflı məlumat maraqlı bir təbiət hadisəsinin olması nəticəsində ortaya çıxmışdır. Söhbət Binəqədidə yerləşən qır göllərindən gedir. Dünyada qır və ya asfalt gölləri bir çox neft qazının olduğu ölkədə var. Belə ki, təbii halda su qaynağına sızan neft onu bir tələyə çevirir və ora düşən heyvanların fosillərini uzun müddət qoruyub saxlayır. Binəqədidəki qır gölündə ilk fosil 1938-ci ildə yerli bir vətəndaşın damına qır vurmaq istəyərkən göldən iri heyvan sümüklərini tapması ilə kəşf olunub. Elə həmin ildən paleontoloji qazıntılar aparılmağa başlanılıb. Günümüzə qədər ərazidə tapılmış 50 mindən çox heyvan qalığı əsasında 109 quş, 43 məməli, 2 sürünən və 1 suda qurda yaşayan və 100-dən çox həşərat növü və yarımnövü təsvir olunmuşdur. Bu qır göllərinin yaşının təqribən 96-120 min il öncəsinə, yəni son buzlaşma dövrünə aid olduğu qeyd olunur. Gəlin bu göllərdən tapılan heyvanlara bircə baxaq.